Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 11-də Şuşanın Qarabağ küçəsində dövlət özəl tərəfdaşlığı çərçivəsində həyata keçirilmiş işlərlə tanış olub. Şuşanın Qarabağ küçəsində dövlət özəl tərəfdaşlığı çərçivəsində yerli investorlar tərəfindən ümumilikdə müxtəlif təyinatlı 10 bina inşa edilib. Onların arasında mehmanxana, apart otellər, ofislər, iaşə obyektləri var. Tikinti işlərinin aparılması zamanı keyfiyyətlə yanaşı, binaların Şuşanın ümumi görünüşünə uyğun olmasına da xüsusi diqqət yetirilib. Bu layihənin icrası ilk növbədə tarixi şəhərimiz və mədəniyyət paytaxtımız olan Şuşanın inkişafı istiqamətində atılan addımların bir hissəsidir. Binaların inşası şəhərin gözəlliyinə əlavə rəng qatır. Burada aparılan bərpa, yenidən qurma işlərinin həcmini göstərir. Bu, eyni zamanda Şuşanın iqtisadi həyatının canlanmasına, şəhər sakinlərinin və qonaqların rahatlığının təmin olunmasına da töhfə verir. Qeyd edək ki, layihə həm də Azərbaycanda dövlət özəl tərəfdaşlığının yüksək səviyyədə qurulduğunu aydın şəkildə nümayiş etdirir.